Şəkidə İlan İli kiçik dəhnə kənd sakini üçün heç də düşərli olmayıb. Gültəkin Alxasova sözün əsil mənasında ilanların əlində qalıb. Qadın artıq yarım aydı qorxu içində yaşadığını bildirir. İndi bu bir əsrəm. Gələn vaxtım ayrı bir xəbərdarlığını edir. Heyri həyəcanlar sürdürlər. Bak bir dəqiqə yenə əsrəm. İndi hazır. Gürzətdə? Bak belə yoğun, yoğunu belə. Boyda bu boydadır. İndi qalmışam belə. Axırı da hər yerdən da əlim üzülüb, məcbur oldum da sizin yanınıza getdim oraya. Azərbaycanda son vaxtlar ilan saçma faktlarının sayı artıb. Şəkinin kiçik dəhnə kənd sakini isə daha fərqli və təhlükəli problemlə üzləşib. Söhbət kənd sakini Gültəkin Alxasovadan gedir. Gültəkin Alxasova artıq yarım aydır ilanlarla çiyin-çiyinə yaşayır. Tək yaşayan qadının evində ilan da məskən salıb. Belə ki, Gültəkin Alxasova yarım ay öncə həyətində ilana rast gəlir. Qadın əlinə kürək alıb heyvanı öldürmək istəsə də, ilan daha da hiləgər davranır və evin qapısının açıq olduğunu görərək içəri qaçır. İlanın arxasıyla evə daxil olan qəhrəmanımız burada tam fərqli mənzəli ilə üzləşir. Belə ki, ilan evə girməyi ilə gözdən itir. Üstündən bir müddət keçdikdən sonra isə qadın çox qorxunç bir mənzəri ilə qarşılaşır. O, evin içərisində ilan balalarına rast gəlir. Oralı dağıdır, kökəndə gördük, cücə ağzına bir bala gəlir. Bax, bu boyda belə balalardır. Evin içində balalıyır? İndi, hə də, yəni bu 6 dənə balamı öldürmüşəm də. Qəhrəmanımız özünü itirmir və balaların hər birini o andaca öldürür. Ancaq qadının problemləri bundan sonra heç də azalmır. Canını qurtardığını düşünən Gültəkin Alxasova bundan sonra balaların anası ilə bir evdə baş-başa qalır. Belə ki, evə girmiş ilan hər addım başı onun qarşısına çıxaraq qadına əsl qorxulu anlar yaşadır. Gültəkin Alxasova o gündən bu yana evə girə bilmədiyini deyir. 15 gündür elə bir günə ki, qapının ağzında oturmuşam, məhliyə gəlmişəm ki, töyüğün qabında su yox. İstədim ki, əlimiz adım oradan vedrə götürəm, su gətirib gəlməyə. Onda gördüm, seyvanımın altından çıxıb, özünü verdi pləkənin altına. Çağırmışam, qonşu gəlibdir. Qonşu nə idi, dağda töymüşük pləkəni. Onda özünü verdi öyə. Ondan sonra öldürə bilməmişik. Ondan iki gün sonra 6 dənə balasını öldürmüşəm, öyünümün içindən. La, bilsiniz, o deyə qonşuları da çağırtırım. Gəlin qonşudan da istəyirsən müsabiqə götürür, istəyirsən öyümü də yenə ekspert kimi, aparatın varsa lap ondan da yoxla yenə. Məsələn, yarım aydır mənim öyümdə oturmam. Bax, məhləmdə də elə otururam. Sabahatan otururam elə. İlandan canını qurtarmaq üçün müxtəlif üsullara əl atdığını deyən qəhrəmanımız evin hər bir künc bucağına dərmanlar tökdüyünü deyir. Ancaq bu dərmanların da heç bir faydası olmadığını bildirir. Bu gün də bax, yenə öyümdəyəm, həyəcandayım. Oturum, bax, çıxıb yeməyi pişirəsiyəm. O sonra bir lohma yeməyimi yəsiyəm, anam da eşidib gəlibdir mənim yanıma. İndi qaldım belə. İndi kirpiyi də gətirib dünəndən buraxmışıq badvalı altına. İndi deyirəm, bəlkə dərmana görə, bəlkə kirpiyə görə aralaşıb gedə. Son çarə olaraq qadın kənd baytarına müraciət edib. Baytarlıqdan Gültəkin Alxasovaya bu cür hadisə ilə ilk dəfə qarşılaşdıqlarını bildiriblər. Həmçinin bu sahənin baytarlığa aid olmadığı qadının diqqətinə çatdırılıb. Ancaq buna baxmayaraq, məsələ ilə bağlı ona kömək əlini uzadacaqlarını bildiriblər. Baytarlıqdan ilanı qaçırmaq üçün xüsusi dərman verilib. Bu xanımın müraciəti ilə bağlı bizə sırağa gün müraciət edibdi ilanla bağlı. Ki belə-belə, yəni ki öz evimdə, yaşadığım evdə ilan var. Biz ilanla əlaqədar yalnız iyi gələn belə dərman verə bilərik ki, yəni ki ilan yəni həmin olduğu yerdən uzaqlaşsın, yəni aralansın. Qaldı ki vətəndaşdır, bizə müraciət edibsə biz də ona biganə qala bilmərik. Yəni ki, biz öz köməkliyimizi göstərməliyik. İndi biz, mən dərman gətirmişəm, bu iyi gələn dərman gətirmişəm, indi vericik, vətəndaşa vericik ki, evinin yan yörəsinə, həyət yanının bəzi çəpər divləridir, o hasar divləridir, onlara həmin dərmandan töksün. Dərmanlarınsa öz təsirini nə vaxt göstərəcəyi hələlik məlum deyil. Odur ki, qəhrəmanımız bu çağırılmamış qonaqla hələ bir müddət də yaşamalı ola bilər. Ona görə də Gültəkin Alxasova biraz da səbr etməli olacaq. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Seymur Yusifov, Kanal S xəbər.